Garip. Kaltar. Kardeş. Kalmak. Başka. Kuba. X beraberdir. X beraberdir. Yani yazamam mı X'in üstüne cevabımıza? Geçen yönetim sağımıza. Feri gel yazar ne gönderdi? Tamam. İki üstte gel yedi. Dokuz. Yazar. Beraberdir. Beraberdir. Yeşil oldu. Evet, oku üzerinde haberi yerine getir. Saya saya. Hündürde. Ucada taste. Ucada güzel. Bir, iki, üç, dört, beş, altı, yedi.
Bizə növbəti misalımızı. Buyurun abla. Seni gel yazıp cevap. 14. Aferin. Aferin. Cevap. Aferin. O iki ayağı geçin. Hadi gel yaz rakamları. 8. Aferin. Cevap 3 2 üstəgəl 1 üstəgəl 1 üstəgəl 5 çıx 7 üstəgəl 7 çıx 8 üstəgəl 8 cevap 9 3 üstəgəl 3 üstəgəl 2 üstəgəl 1 çıx 6 üstəgəl 6 çıx 7 cevap 2 1 üstəgəl 5 Üstəgəl 3, çıx 6, üstəgəl 1, üstəgəl 5, çıx 5, üstəgəl 2, cavab 6. 3, üstəgəl 3, üstəgəl 1, üstəgəl 2, çıx 5, üstəgəl 3, cavab 1, üstəgəl 3, üstəgəl 4. Gel 1. Cevap 9. 4. Üste gel 4. Sıf 2. Üste gel 2. Üste gel 1. Sıf 9. Cevap 0. 1. Üste gel 2. Üste gel 1. Üste gel 5. Sıf 6. Üste gel 2. Üstəgəl 2 Üstəgəl 2 8 6 Üstəgəl 3 Çıx 3 Üstəgəl 3 Çıx 8 Üstəgəl 3 Üstəgəl 3 Cavab 7 7 Necət qurum özləri hansılardır? Dağ, dərə, təpə. Ağzında hansı dağlar var? Baba dağı, Murat dağı, Yağ dağı. Aferin. Göbələklər necə ilə bölünür? İki. Göbək göbələklər və həm göbələklər. Hansı göbələklər tanıyırsan? Kremlik göbək, çantinə, ulduz göbəyi, mavi göbələk. Ağzında hansı göl var? Göl. Göl hansı yerdə yerləşir? Gəndə. Birbirimizin musiqisini kim yazır? Üzeyət. Sözlərini kim yazır? Evet, da. 0 dərəcə temperaturun hansı fəsil üçün uyğundur? Qış. Aferin. Say səsi ilə samit səsin fərqi nədir? Say uzanır, samit uzanmır. Say səsləri saya. A, ə, a, o, u, ə, ü.
Hava müsbet 30 derecedir. Hava nicedir? Toksi. İstidir. Nicedir? Kapta 7 tane portakal var. Kapta 10 tane portakal olması için neçe portakal koymalıyım? 3. Aferin sana. Sesler neçe yer ölür? 2. Hansı vardır? Sandıda sandı. Azerbaycan'ın büyük şehirleri hansı vardır? Bakı. Sungayet, Gende. Nağlarımız necə başlayır? Bir var, bir yok. Hansı nağlın qəhrəmanı? Tənbəl, ağlanan ve eyni zamanda bir o kadar da qorxmazdır. Yani dostları divdən xilas edir. Tam. Aferin sənə. Yapaqların formasına göre ağızlar neçə yerə bölünür? İki. İnə yapaqlarda ən yaxan. Qidalanmasına göre heyvanlar neçə yerə bölünür? Hansılar? Otçen heyvanlar, ətçen heyvanlar, təşkil. Tülkü. Her şeyi. Canavar. Koyun. Ot. At. Ot. Kuzu. Ot. Ot. Fil. Ot. Zürafe. Ot. Maral. Ot. Zamanı ölçen cihaz. Saat. Kiçik əqrəb 4'ün üzerindedir. Böyük əqrəb 6'ın üzerindedir. Saat neçədir? 4'ün yazısı. Kiçik əqrəb 1'in üzerinde. Böyük əqrəb 12'nin üzerindedir. Saat neçədir? 1 tamam. 1 tamam. Anton ünlər neyə deyilir? Əsvan mənimlə, atın deyilir. Anton ünlər neyə deyilir? Yazıcı, eyni mənimlə, atın deyilir. Məsəl üçün, bal sözünü anon ünlə izah elə. Bal. Biri var, yerini var, biri var, biri var. Bal toplama, aferin. Kuşlar neçə yerə bölünür? İki. Hansılardır? Bir kuşlar, çöndür. Hansı göbələsini tanıyırsan? Qanın düz göbəyi, çöndür. Yani ulduz göbəyi, mavi göbəyi. Azərbaycan paytaxtı hansı şəhərdir? Bakı. Bakı şəhəridir. Vazda 4 alma, 1 banan, 3 tərə də xiyar var. Vazda neçə meyvə var? 5. Aferin, çünki xiyar nədir? Meyvədir. Yəni? Təbii. Siz onun nəyə deyilir, necə? Yaxın mənim, axırdır. Arı, kəpəni, qarışqa, hörümçək, bunlar nədir? Həşərat. Həşərat. Bu olmasa nə baş verir? Qədər. Kilogram örtü, gram da örtü? 4. 5 kilogram, 3 gram? 5 gram. 4 kilogram, 7 gram? 4 gram. 8 kilogram, 5 gram? 8 kilogram. 10 kilogram 5 gram. 10 kilogram. Aferin. Kütelerler say. 2, 4, 6, 9, 8, 10, 12, 14, 16, 18, 20. Tek ederler say. 1, 5, 7, 9, 11, 15, 11, 15, 17, 19. Sıfat neye değilir? Eşyan herkese bilmem. Sıfat neye değilir? Eşyan ermedi. İsim neye değilir? Eşyan adım bildirir. Say neye değilir? Eşyan yılan bildirir. Sözlerden biri say değil. 5, 8, almak. Almak. Sözlerden biri əlamət bildiren söz değil. Əziz, doğma, kitab. Kitab. Sözlerden biri isim değil. Ağac, kol, çirkin. Çirkin. Sözlerden biri fiil değil. Yani hareket bildirmir. Otur, dur, əziz. Əziz. Aferin. İsmi suallarını say. Kim, ne, hala. Fiili suallarını say. Ne etti, ne edirdi, ne etti. Edir. Say suallarını deyil. Neten ne kadar? Aferin sana. Yani artık olanı seç. Kitap, defter, kalem, yapak. Yapak. Alma, armut, heyva, kitap. Kitap. Skripka, kemança, gitara, zurna. Zurna. Aferin sana. Arpa, buğda, düğü, karpuz. Karpuz. Pervane mağazadan 10 karandaş. Bundan 4 adet az gələm aldı. 6. Aferin. Səyidənin 10 kitabı, Əhmədin isə Səyidədən 4 adet az kitabı var. 6. 6. Çəmənlikdə 9 turac, onda 3 adet az qırqovul var. Neçə qırqovul var? 6. Aferin sənə.
Adı 9 sığırçın qovmuşdur. 5 sığırçın uçub getdi. Sığır sığırçın qaldı. 6. Ömərin 7 göyərçini. Pərvizin isə bundan 3 ədəd çox göyərçini var. Pərvizin neçə göyərçini var? 10 göyərçini. Boya. Dana. Bina. Balon. Soyuq. Aşağıdan yazılıb soyuq. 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 Əli cimdən çıxar o hərfini sil. Soyuq. Qoyu. Qoyu. Qardaş. Aşağıda qaldı. Bir qoyun altındayız. Qardaş. Qar. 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 Qardaş. Qardaş. Bir də yazırıq zolaq. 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 Mənim 6 yaşım var. Anam 8. Sabahınız xeyir. Kutumur. Əl çalmaq. Krem. Əllərinizi yumaq. Vur. Fırçalamaq. Blaş. Baxmaq. Vıxar. Zəhmət olmasa. Pis. Afərin. Təşəkkür edirəm. Thank you. Kələm. Kəbik. Bəbə. Baby. Xiyar. Kukurma. Bayquş. O. Möhkəmdir. O. Düzdür. Soğan. Anne. Mətbəx. Kitchen. Mətbəxtdə. In. Aha. In the kitchen. Papaq. Hat. Baxmaq. Look at. Dovşan. Labat. Gün quşağı. Lemur. Navara. Drop. Aha. Toyuq. Hen. Aferin. Çarpayı yataq otağındadır. Necə deyərsən? Bed. Aferin. Üstündə. On. Stone üstündə. On. Aha. Ze. Aha. Ten. On table. Aferin. Şortik. Tops. Şalvar. Trouser. Corab. Socks. Ətək. Skirt. 12. 12. Aha. Bənövşəyi. Paper. Bu mənim anamdır. This is my mother. Bu qəhvəyidir. Aha. It is blank. Aferin. Bu qələmdir. It is pen. Bu qara qələmdir. It is
İtir, itir, rəb, pen. Aferin sənə. Mən məktəbli oğlanım. I am school. Aferin. Yemiş? Watermelon. Qarpız? Watermelon.